Ermənistan işğal dövründə Füzuli və Zəngilanda bastırdığı minaların xəritələrini Azərbaycana təqdim edib. Azərbaycan tərəfi isə məhkəmənin hökmü ilə azadlıqdan məhrum edilmiş və təyin edilmiş cəza müddəti bitmiş 15 nəfər erməni əsilli şəxsi Ermənistana təhvil verib. Ermənistan mətbuatı həmən şəxslərin İrəvanın Erebuni aeroportunda görüntülərini yayımlayıb. Sözü gedən videonu sizə təqdim edirik. İnş kuzey kalsın, kohansık. Hayır, ne adasın? Hayrini kamına karı koyar. Bu mer hayrini ki aşkı Rusya'nın sarsanamadığından bir ahmene canavarı kalsın. Çat marka. Ha, ne becay. Kamına karı koyar, bu hayas. Anlat bonsa, hadi. Ne kadar don't take.